Salam əziz uşaqlar, növbəti videoda xoş gördük sizləri. E, mən Daşqın müəllim. Bu gün sizinlə Güvən e, 11-ci sinif Güvən nəşriyyat səhifə 325-ci e, səhifədə olan 101-ci sualdan başlayaraq misalları həll edəcəyik. Deməli uşaqlar, ötən mövzuda, ötən videoda biz e, 100-cü sualda qaldıq, 100-cü sualda qaldıq. Mən dedim ki, Ə 101-ci sualdan başlayaraq artıq uyğunluğu müəyyən edin tipli suallardır və bu sualları növbəti videomda çəkəcəm. İndi 101-ci sualdan başlayaraq həmin bu mövzuya davam eləyək. Vektorlar mövzusudur mövzumuzun adı. Vektorlar. 11-ci güvənli əşya səhifə 325. 101-ci sual. Başlayaq, davam eləyək. 101-ci sualda deyir ki, verilmiş A 3 0 nöqtəsi üçün uyğunluğu müəyyən eləyin. Uyğunluğu müəyyən eləyin. Birincisi AB = -1 2. İkincisi AB = 0 3. Üçüncüsü AB = 1 2. Deməli A variantı nə deyir? B 0 2. B variantı B 3 3. C variantı B 2 2 e, D variantı B 1 2 və E variantı B. E, Baxın. Burda bu olmalıdı. B 4 2. Aha. Baxaq, deməli ki AB -1 2dirsə, əgər yenə B vektoru götürə Bu B, e, b, b bağışlayın bir də B nöqtəsi götürək. Bu B nöqtəsi x y nöqtəsi olsun. AB vektorunun olması üçün B-dən A-nı çıxacağam. B-nin koordinatından A-nın koordinatını çıxacağam. Yəni x çıx - 3, y - 0 olacaq. x - 3 bərabərdir birinci koordinatların fərqi. AB vektorunun birinci koordinatı olmalıdır Mənfi -1. İkinci koordinatlar fərqi də y - 0 da A-nın ikinci koordinatı olmalıdır 2. İndi burdan x = 3 - 1 2, y = 2. x də 2 oldu, y də 2 oldu. Deməli B olacaq 2 2 nöqtəsi. Yəni C variantı. Deməli 1-ə olacaq C. İndi 2-yə baxaq. x - 3 = 0-a, y - 0 da bərabər olacaq 3-ə. Deməli x olacaq 3, y olacaq 3. 3 3 B variantı. İndi 3-cüyə baxaq. x - 3 = olacaq 1-ə, y - 0 = olacaq 2-yə. Buradan da x = 4, y = 2 alırıq. 4 2 nöqtəsi. Bu da E variantı olur. Deməli 1-ə C, 2-yə B, 3-ə də E variantı olacaq cavab. 1-ə C, 2-yə B, 3-ə də E. Gəldi indi 102-ci suala. 102-ci suala. Baxaq bir dəqiqə. Qabaq tapa bu dolub. 102-ci sual. Uyğunluğu müəyyən eləyin. Yenə də birincici A3 4. İkincisi A3 -4. Üçüncüsü A -3 4. Deməli A3 4, A3 -4, A -3 -4, -4. 4. A variantı nədir? B 6 8 vektoru ilə eyni istiqamətlidir. B variantı deyir ki, B -6 8 vektoru ilə əks istiqamətlidir. C variantında deyir ki, B 6 -8 ilə eyni istiqamətlidir. D variantda deyir B -6 -8 vektoru ilə əks istiqamətlidir. Və Y variantda deyir ki, B -6 8 vektoru ilə eyni istiqamətlidir. Hə. Baxaq. Və 3 4. 3 4-ün hər ikisini, hər iki koordinatını 2-yə vurduqda 6 8 eləyir. Deməli ki, A vektoruna B vektor eyni istiqamətlidir. Çünki B vektoru A-dan A-nın hər bir koordinatını müsbət ədədə vurmaqla alınır. Müsbət ədədə vurulduqsa Eyni istiqamətlidir uşaqlar. Mənfi ədədə vurulub alınırsa, onda əks istiqamətli olur. İndi 3-ü 4-ü müsbət ədəddə, yəni 2-yə vurmuşuq, 6*8 olub. Deməli A ilə B eyni istiqamətlidir. Hələ ki 1-ə A, A ödəndi. İndi baxaq. Baxaq. Bax burada bu A-nın hər iki koordinatını -2-yə vurduqda -6 8 eləyəcək. -2-yə vurduqda -6 8 eləyəcək. Deməli A-nın koordinatları mənfədə də vurmaqla B alınır. Deməli A-nı B əks istiqamətlidir. 2-yə B. İndi 3-ə baxaq. A-nın hər bir koordinatını e, deməli mənfiyə vurduq, -2-yə mənfi vurduq. Nə oldu? 6 - 8. Varmı 6 - 8? Amma -2-yə vurmuşuq da. Baxın A-nın hər bir koordinatını -2-yə vurmuşuq. 6 - 8. Deməli A ilə B mənfiə vurulduğuna görə əks istiqamətli olmalıdır. Amma C variantı eyni istiqamətli yazılıb. Deməli ki, C variantı 3-ə uyğun gəlməyəcək. 3-ə uyğun gəlməyəcək. İndi e, belə ardıcıllığına baxaq. A-nın hər bir koordinatını 2-yə vurduq, düzdürmü? A-nı tapdıq. -2-yə vuraq. Mənfi -6 -8. Deməli A ilə B əks istiqamətli, düzdür? Birə D variantı da uyğun gəlir. Burada A-nın hər bir koordinatını -2-yə vurduq. Mənfə -6 8 dedik bu. İndi müsbət 2-yə vuraq. 6 - 8 varma? 6 - 8 var. Müsbət 2-yə vurub aldıq deyə eyni istiqamətli oldu. Bəli. 2-yə C variantı da uyğun gəlir. İndi 3-ə baxaq. Deməli A, B, C, D-ni seçdiyimizə görə 3-ə də avtomatik E qalır. Baxaq. 2-yə vurmuşuq, müsbət 2-yə. -6 8 eləyib, deməli eyni istiqamətdə olur. Bəli, uyğun gəlir. Deməli 1-ə AD, 2-yə BC, 3-ə də E olacaq burda. Səhadəcə nöyə baxırıq burada. Uşaqlara bir də izah edirəm. 1-ci, 2-ci, 3-cü variantlarda hər bir koordinatı bir dəfə 2-yə vurduq, bir dəfə də -2-yə vurduq. 2-yə vuran da eyni istiqamətlini seçdi, -2-yə vuran da əks istiqamətlinə. 2-yə vurduq 6 8 eyni istiqamətli, -2-yə vurduq -6 -8 əks istiqamətli. 2-yə vurduq 6 -8 eyni istiqamətli mənfi 2-yə vurduq, -680 əks istiqamətli. Burada da 2-yə vurduq, -68 eyni istiqamətli də. Gəldi 103-ə. İndi o tərəfdən yazaq ki, bu suallar çox yer aparır uşaqlar. Ona görə də o bir tərəfdən yazaq. 103 Vektorlar üçün uyğunluğunu müəyyən eləyin. Birincisi, modul a = 3 Modul B = 4. A ilə B arasındakı bucaq da 60 dərəcədir. İkincisi, modul A = 2, modul B = 8. A ilə B arasındakı bucaq da 0 dərəcədir. Üçüncüsü A 1 3 və B -3 1. Hə, indi bizə variantlarda nə deyir? Variantlarda nə deyir? A - B kökdə 13. Məsələn, A variantında deyir ki, modulda A - B bərabərdir kök altında 13 eləyəcək. Hı. Hmm. Çaq bunu baxaq, görə eləyirmi, yoxsa yox. Bu cür misallarda, bu cür misallarda nə hardıq? A-nı B-yə koordinatlar verirdi. A olsun A1 A2, B də olsun B1 B2. Onda bu fərq nəyə bərabər olacaq? Deməli bu olacaq A1 - B1, A2 - B2. Bunun əvvəlki misallarda çox eləmişik belə şeylər. Ona görə də daha biz bunu həzbər bilməliyik. A1 - B1, A2 - B2. Onda bu olacaq kök altında (AB - B1)in kvadratı + (A2 - B2)in kvadratı. Hər tərəfdən kökü atsax, burada da kök var axı. Burdan da kökü, burdan da kökü attıqda alınacaq a1 - b1 kvadrat + a2 - b2-nin kvadrat = 13. İndi bunu açanda bax a1 kvadrat + a2 kvadratı. Bu oldu modul a-nın kvadratı 9. b1 kvadrat + b2 kvadratı. Bu da oldu modul b-nin kvadratı 16. - 2a1b1 - 2a2b2. Çıx içini mötəricə xaricinə çıxardıqda a1b1 + a2b2. Bu da skalyar hasil olur. Skalyar hasil Skalyar hasilini cəhinin saplıya. Məsələn, burada skalyar hasil nəyə bərabərdir? Modul A vur modul B vur kosinus 60-a. Yəni 3 vur 4 vur 1/2. 12-ni də, də 1/2-yə vurduqda 6 eləyəcək. Yəni A vur B olacaq 6. Burada modul A vur modul B vur kosinus 0. 2 vur 8 16 vur kosinus 0-da da, da 1-dir. Burada da A vur olsun, B olacaq 1. Burda isə uyğun koordinatların hasili həcmi. 1 mənfi 3-ə vuranda mənfi 3, üç, 2 də 1-ə vuranda 3. Mənfi 3 + 3 eləyəcək 0. A vurulsun B olacaq 0. İndi indi. Ağar biz bayaq bununla gediriksə bura 6 yazmalı. Çıxıtsın 2 * 6 = 9 ilə 16-nın 25, 25-dən də 12 çıxanda 13. Bəli. 1-ciyə A variantı alındı. Deməli 1-ə A variantı. İndi gəldik B variantına. Nə deyir? Modul A + modul B bərabərdir. E, modul A + B bərabərdir modul A + modul B. Baxaq. İndi burada da, burada da bu modul A + B-ni hesablasaq belə bir şey olacaq. Baxın, kök altında A1 kvadratı + A2 kvadratı + B1 kvadratı + B2 kvadratı + 2a1b b + 2acb, yəni 2 vur a vur b. bərabərdir. İndi bu olacaq e, modul a-nın kvadratı. Baxaq indi 1-1 bulağı qoyaq, yoxlayaq. Modul a-nın kvadratı, yəni 3-ün kvadratı 9. 9. Modul p-nin kvadratı 4-ün kvadratı 16. Sonra a vur b 60. E, yəni a modul a vur modul b, e, a vur b oldu 6 da, 2 də 6 da, 12. 9 üstə gəl 16 25 üstə gəl 12 ilə də 37. 37. Burada cavab oldu 37 kök altındadır. İndi modul A nədir? 3. Modul B nədir? 4. Bu da 12. Bərabərlik ödənilmədi. Ona görə də B variantı 1-ə aid deyil. Baxaq. Modul A-nın kvadratı 4, modul B-nin kvadratı 8-in kvadratı 64. AB də 1-dir. 1-in 2. 4n2nə 6 64n6n 70 kök 6nə 70 baxaq modul a 2 modul b 8 bu da elə də 10 bu da bərabərlik alınmadı 3-cüyə baxaq modul a kvadratı yəni a b kvadratı 1 ilə 4-ü 1 ilə 9 elə də 10 və a1 kvadratı sus bu modul a-nın kvadratıdır da yəni bunun kvadratı 1 ilə 9-u 10-a böləcək 10. B1 kvadratı sözə B kvadrat 9-dan 1 bu da olacaq 10. Bu da 0-a gedir, 0-a gedir. 2 vur 0 10 ilə 20. Kök altında 20. İndi baxaq görə. Modul A-na oldu 1 ilə e, 9-u elədi 10, kökdə 10. Bu da kökdə 10. 2 kökdə 10 oldu bərabərdir 2 kök 6 altında 10. Bu da alınmadı. B variantı heç biri üçün alınmır deməli ki. B variantı alınmadı heç biri üçün. B variantını burdan apardıq. C variantına baxaq indi. Deməli B variantına bir də nə diqqətlə baxaq uşaqlar. Bax, deməli ki A + B A + B tapdı da bu. İndi burada burada. AB kvadrat plus A-nin kvadratı nə oldu? 4. B-nin kvadratı plus B kvadrat 64. Plus A vur B 1d 2. 4 ilə 2-ni 6, -lə, 6 ilə də 64-ü 70. Yaxşı. Modul A plus modul B-də 2 ilə 8-i Ə. Yox, olmadı heç bir üçün. Çox maraqlıdır. C variantına baxaq. <laughs> Deməli, modul 2a + b = 5 köçülü 2 ilə 2 eləyir il il bunu dediyinə görə. Baxaq yenə də. 2a + b demə 2-ni a-nın koordinatlarına vurub üstünə b-ni gələcəm. Yəni 2a1 + b1. Bir də 2a2 + b2 bərabərdir bərabərdir e, kök altında bunun kvadratı yəni 4a1 kvadratı üstəcə b1 kvadrat plus 4a1b1 üstəcəlensin 4a2 kvadrat üstəcə b2 kvadrat plus 4a2b2 bərabərdir 5 kökdə 2 baxaq indi yenə də Deməli, burdan dördləri mötərizə xaricinə çıxardıqda dördləri a1 kvadratı + a2 kvadratı olacaq. Bu da modul a kvadratı deməkdir. Modul a kvadratı. İndi baxaq. Sağçı bu. 2-nin kvadratı 4. 4-ü 4-ə vuranda 16. Üstəcə b1 kvadratı + b2 kvadratı modul b kvadratı 64. Üstəcə 4 vur a1 a1 b1 üstəcə a2 b2. 4 vurulsun skalyar hasil. 1. Oldu 4. 16-nə 4-ü 20 20-lə də 64-ü 84 bərabərdir. Deməli, kök altında 84 eləyir. Bu 5 köklü 2 alınmadı. 5 köklü 2 olmadı. Yaxşı, baxaq. E, deməli, birinciyə baxaq misal üçün. 4 vurulsun 9 36 üstəcə 16 üstəcə 4 vur 6 24 30 + 10 40 40-dan 36-nə 76, bu da alınmadı. 5 köklü 2 olmur. Baxaq indi buna. E, AB kvadratı, yəni bunun kvadratı 10-un kvadratı 10 4 vur 10 40 üstəcə 10 üstəcə 0. 40-la 10-u 50 elədi, 50. Deməli kök altında 50, kök altında 2 vur 25 deməkdir. Bu da 5 köçlük 2 elədir. Bəli, 3-cüyə uyğun gəldi, C variantı. Deməli ki, üçədə C uyğun gəldi. İndi baxaq D variantına. D variantda deyir ki, modul A kvadratı Deməli, modul A kvadratı + modul B kvadratı = 2 köçü altında 17. Baxaq, A nədir? 2, 2-nin kvadratı 4. Belə nədir? 8-in kvadratı 64. 4-ü 64-də 68 eləyir. 68 = 2 kök altında 17. Allah Allah. Burda 68 oldu. 2 də və 2-nin 4, 4 də 17-nin 68 eləyəcək. Kök atdı 68-də. Yox, bunlar bərabər olmur bərabər olmurlar. Yaxşı, birinciyə baxaq. 9 üstə 16 25. 25. Bundan da 5 çıxır, bu da alınmır. Üçüncüyə baxaq. Deməli, 10 üstə 10 20 eləyir, bu da 2 kökdə 17-yə bərabər olmur. Onda D variantı da alınmır. Burda yəqin ki 2 kökdə 17, yəqin ki buna çox altındakım təsəvvür eləyiblər. Ona görə burda kvadratlar olmasa əgər, uşaqlar. Ya görəsən da bu da kvadrat olmalıdı da, yoxsa alınmır axı bu? D variantı alınmır. C variantına baxaq yenə. A = 1/4 B. A = 1/4 B. Burdan da B = 4A alırıq, 4A. Deməli ki B-nin koordinatları A-nın koordinatlarının 4 mislinə bərabərdir. Belə çıxır. Belə çıxır. Amma bizə burada koordinatlar verilməyib deyə biz bunun belə eləyək də belə eləyək. Bu olsun. Bu olsun B1 B2. Bu da olsun 4A1 4A2. 4A2 Modul lay hesablasaq, modulları hesablasaq. B1 kvadratı + B2 kvadratı kök altında B1 kvadratı + B2 kvadratı. Bu olacaq modul B, yəni bu modul B. Burdan 4-ü mötərizə xaricinə çıxara bilərik. B1 B2 = 4 vur A1 A2. Ha. İndi bax uşaqlar. Kök altında B1 kvadrat + B2 kvadratı bu modul B-dir. Burada da Ə e, modulun hesablasaq çöç altında a1 kvadrat + a2 kvadrat. Bu da modul a-dır. Və bunların kvadratlarını hesablayanda e, modul b kvadratı bərabər olacaq 16 modul a kvadratına. Yəni bax bu uyğun gəlir, baxın. 8 bərabərdir 2 vur 4. 2-yə uyğun gəlir b1 kvadrat plus b2 kvadrat, yəni modul b 8-dir. a1 kvadrat plus a2 kvadrat, modul a da 2-dir. Bu a vektordur da, bu da b vektordur, düzdür? A vektorunun uzunluğu 2-dir, b vektorunun uzunluğu 4-dür. 2 ni 4-ə vuran da 8 eləyir. Deməli 2-yə e variantı uyğun gələcək. Onda 103-də cavab belə olacaq. 1-ə a, a 2-yə e, 3-ə də c. Birə A, 2-yə E, 3-ə də C olacaq cavab. Cavab olacaq 1A, 2E, 3C. İndi uşaqlar, gələc 104-cü sualı. 104-cü sual. Burda nə deyir? 1-ci də A 2 -3/1. B 6 -1. İkincidə A 3 4 B 4 3. Üçüncüdə A -2/3 2, 3, 2. <laughs> B 1 4/3. <laughs> Variantlar verir. A vur B 0-a bərabərdir. Deməli, A variantında nə deyir? Hmm. A variantında a * b 0-a bərabər. Skalyar hasil 0-dır. Gəlin baxaq. 12 / 12 bu 0 olmadı. Mənfi -2 / 3 üstəcə bu 2 ilə 4 ixtisar gedəcə, 2 / 3 olacaq. Bəli, -2 / 3 1-ə vur -2 / 3. 2-ni 4-də 3-ə vuranda da 2 ilə 4 ixtisar gedəcə, olacaq -2 / 3 * 2 / 3. Bu oldu 0. Deməli 3-ə a variantı ödandı. Sonra e, modulda a/b 3-dür deyir b variantında. Modulda a/b = 3. A, A ilə B-ni toplayaq. 2 ilə 6-nı 8. -3 də 1-nə də 1-ə maraqlıdır. -3 də 1-nə də -1-ə -1 tam 1/1. -1 tam 1/1. İndi 8-in kvadratı 64 və a + b demə a 2 üstdə 6 8 8-in kvadratı 64. Bir də -3/1 -1 -1/3. Bu da -3/4 deməkdir. Bunun e, da kvadratı 9da 16 deməkdir. Üstdə 9da 16. Bu nə demək oldu? 9da 64 üstdə 16. Bu 3 verməyəcək. 3 verməyəcək. Məsələn Mənfi 1.5 üstəgəl 1, mənfi 0.5. Bunun kvadratı 0.25 eləyir. 2 üstəgəl 4də 3, 4də 2.7də 3, 3, 11. 4də 11. Bunun da kvadratı 16də 121 eləyir. Bu da 3 verməyəcək. Gəlin bir dənə hesablaq da. 100də 25 üstəgəl 16də 121. Deməli Bu 4 vurduq da 4 vur 25. 4-lər ortaqdır. 4-ünə vuranda 125-i yox olmayacaq. 3 olmur bu. Qalır bir dənə bizdə 3-üncüyə baxmaq. Mənfi yox. Buna da baxdıq da 3 ilə 4-ü 7, 7 4 ilə 3 yenə də 7. 7-nin kvadratı 7-nin kvadratı 49 ilə 49-u yenə də 3 çıxmır. B heç birinə aid olmadı. Gəldik C variantına baxmağa. Modul A bərabərdir -3də 1 B. Baxaq, burdan deməli -2 vuracam. B bərabərdir -3A olacaq. Baxaq, B-yə deməli A-ları -3-ə vurmaqla alınır. -3-ə vuranda -6 eləyir. O burada 6-dır. Bu olmadı. -3-ə vuranda -9 eləyir. Olmadı. -3-ə vuranda 2d 9 eləyir, bu da olmadı. G də heç birinə uyğun gəlmir. D variantına baxaq. Modul A kvadratı çıxılsın modul B-nin kvadratı bərabərdir 0. Bax bu baxan kimi bilirik ki, 2-yə uyğun gəlir. Çünki A-nı burada A-nın modulu ilə B-nin modulu eyni olacaq. Bunların da modulların kvadratlar fərqi 0 olacaq. Bəli, 2-yə D uyğun gəlir. İndi baxaq E variantına modulda 3a = b. İndi bax, b variantı heç birinə uyğun gəlmədi, c heç birinə uyğun gəlmədi. Qalır burada a, d, y. Burdan a 3a uyğun gəldi, d 2y avtomatik də y nəyə uyğun gələcək? 1-ə. Heç buna hesablamağa ehtiyacı yoxdur. Deməli 1-ə y, 2-y d, 3-ə də a variantı olacaq. Burda cavab. Gəldi 105-ə 105-ə. Deməli 105-də nə deyir? Vektorlar üçün uyğunluğu müəyyən eləyin. A(2, 6, 8) B(-1, y, -2) Vektorlar paralleldir. Vektorlar paralleldir deyir. Hı. Hmm. Ağar vektorlar paralleldirsə, onda bunların uyğun koordinatlarının hasillər cəmi Yox, astagfirullah. Vektorlar paraleldirsə, onda uyğun koordinatların nisbətləri bərabər olacaq. x/(-1) 6/y 8/(-2). Deməli, bu 8/(-2) də -4 eləyir. İndi buradan x-i tapmaq üçün -1-i -4-ə vuracağam. Eləyəcək 4. Ee, burada da y-i tapmaq üçün y-ni -4-ün yerinə dəyişəcəm. 6/(-4) olacaq. Bu da -1.5. Həç üstən x y-ni tapdıq. Bu 1-ci. İndi 2-ci. A və B vektorları perpendikulyardır bu dəfə deyir. Deməli A (2, 2, -1) və B (5, 4, 3) vektorları perpendikulyardır. Perpendikulyar sonda bu layiqin koordinatla hasiləcəm 0 olacaq. X-i 5-ə vurduqda 5x + 2 də və 4-ün 8 Mənfi -1 * 3-a vuran da -3 bərabərdir 0. 5x + 5 = 0. 5x = -5. x = -1. Buradan da x-i tapdıq. 3-üncüyə baxaq indi. A-nın modulunu verir. Modul A = 3. BxY. Bizə deyir ki, A * B = 9dur. A ilə B arasındakı bucaqdır 60 dərəcədir. Ha, hə, biz buradan B-nin X-i y-ni tapbalayıq. A vur B nə deməkdir uşaqlar? Modul A vur modul B vur kosinus bunların arası bucaq, yəni 60 bərabərdir 9 eləyir burada yazıldığına görə. Modul A 3dür vur modul B vurulsun kosinus 60 də 1/2-dir. 2 dəfə -də. -də 9-un 18, 18-i 3-ə böləndə 6. Burdan modul B bərabərdir 6 alırıq modul b barda 6 alırıq və kök altında x kvadratı + y kvadratı bərabərdir 6 x kvadratı + y kvadratı bərabərdir 36 alırıq. Buradan x y-ni tapaq olmuram, cəh kvadratların cəmini tapaq olur, 36. İndi biz e, variantlara baxaq. Görə variantlarda nə deyir? A variantı x + y 2.5 eləyir. x üstü gəli y 2 onda 5 e 4 dən 1 çıxdım 3 3 dən də 0 onda 5 2 onda 5 bəli <laughs> 1 e a, a uyğun gəldi x üstü gəli y 2 onda 5 eləyir indi 2 b variantı x bərabərdir 4 bəli b variantı uyğun gəldi c variantı x bərabərdir mənfi 1 bura c variantı uyğun gəlir d də x kvar plus y kvar bərabərdə 36 bura d variantı uyğun gəlir y də x vur y bərabərdə 6 eləyir dediyinə görə Amma bu ola da bilər. Ya x vur y 6 eləyir. Ya burada 4-1.5-ə vurduqda -6 eləyir, 6 eləmir. E variantı uyğun gəlmir heç birinə. Deməli belə olacaq. 1-ə -a, A D, 1-ə -a, A B, 1-ə -a, A B, 2-yə C, 3-ə də D. Bax ah, belə. Gəldi 106-ya. Shafla gəldi 106-ya. 106. Görək 106-da nə deyir? AX3 və B 2Y vektorlar üçün uyğunluğun müəyyən eləyin. Birincisi 2A - 3B bərabərdir. Gəl hesablayaq. 2A 2x6 deməkdir. 3b-də 3 işte də və 2 6 3y deməkdir. 2x-6 6-3y 106-da bu da 50 eləyir. 50. 2x-6 2x-6 5 eləyir. 6-3y-də 0 eləyir.

3 - y 4-dür. x də bərabərdir -1. Hə. İndi variantlara baxaq 106-nın cavab variantlarına. A-da deyir ki, xy -2-dir. xy -2 baxaq. Yox, A variantı ödənmədi. A variantı heç bir ikini ödənmədi. B variantı deyir ki, xy 1-ə bərabərdir. xy 1-ə bərabərdir. Deməli ki, B variantı ödənmədi heç biri üçün. C variantı deyir ki, xy 2-dir. xy bəli. Bax burada x y-ə vuran da 3-ü 3-də 2-yə vuran da 3-ləri ixtisar edib 2 qalır. Bəli, burada C variantı ödəndi. D variantı xy -1-dir. Bəli, xy -1-dir. Bax, burada da ödəndi D variantı. Və E variantı xy 11-dir. Bəli, bu da olacaq E variantı. Deməli olacaq bira y 2y c 3ə də d variantı. Burda cavablar b olacaq. Sonra gəldik 107yə. 107. Vektorlar üçün uyğunluğu müəyyən eləyin. Gəlin müəyyən eləyək. A 2 3, B -1 0 verilir. C variantlarında a+b var, a-b var, a*b var. Gəl e, hər biri üçün yoxlayaq. a+b-yə baxaq. 2 ilə -1-in cəmi 1, 3 ilə 0-ın cəmi 3. 1 3. Olmadı A variantı. Çıxanda 2-dən -1 çıxanda 3, 3-dən 0 çıxanda 3. 3 3. Olmadı. Sonra e, vuranda ki, ab -2-dir. Aha, D variantı uyğun gəlir. Sonra modul A + modul B deyir 7-dir. Baxaq. Modul A 2-nin kvadratı 4, 3-ün kvadratı 9. 4 ilə 9-su 13. Modul B 1 ilə 0-ı da 1. Modul B də bərabərdir 1. Toplayanda 14 eləyir. <coughs> 7 eləmir. A və B-nin modulunu soruşur. 2 ilə mə birinci hal 1. 30-ın cəmi 3. Bunun modulu da 1 üsə 9 kök altında 10-dur. Bu da 10-a üstə olmadı. Deməli birə yalnız D variantı uyğun gəldi. <coughs> 2-yə baxaq. A -2 0 B 4 3 Deməli ki Yenə də A, A variantına baxaq

Modul A burda uşaqlar köçdə 13 olmalıydı da mən bunu bu, köçün yazmamışam. Modul A köçdə 4, bu da 2 eləyir. Modul B də 16 ilə 925, bundan da 5 çıxır. Modul B də 5 elə. 2 ilə 5-i 7, aha. Uyğunca gəldi. Modul A + Modul B 7 eləyir. Bura B variantı uyğun gəldi. İndi C-yə baxaq. Mən 2 bunu baxdıq da A-nə baxdıq, C-yə baxdıq, B-yə də baxdıq yəyə baxaq -8 + 0 -8 olmadı. İndi toplayanda 2 bir də 3. 2 ilə 3-ü də kvadratlaşacağıq mə 4 ilə 9 13 eləyə bəli. Y də uyğun gəlir. 2yə b y. Bir dənə qaldı, üçüncü gün tapaq. Deməli D B y-ni tapmışıq, qalır A ilə C. Üçündədən ancaq A ilə C-yə baxacağıq. A 2 1, B -5 2. A-da deyir ki, toplayanda -3 üç eləyir. Baxaq görək. 2 ilə 5-in -3, 3. Bəli. Düzdür. A variantı uyğun gəlir. C-də də deyir ki, çıxanda 3 -3 eləyir. Çıxanda isə 7 -1 eləyir. C heç birinə uyğun gəlmədi. Deməli cavabımız olacaq. 1-ə D, 2-yə B, 3-ə də A. 107-də cavab 1-ə D, 2-yə B, 3-ə də A oldu. Gəldik 108-ə. 108, 109, 110, 3 dənə sualımız qalıb. Burda 110 ə, deməli e bağlıdır 109 ə, ötən mövzulara uyğun sualdır deyə 109-u eləməyəcəm. 109-u eləməyəcəm. Gəlir ə, 108, bir də 110. 108-də AB parçasının uzunluğundan söhbət gedir. Bunu vektor kimi verir. Biz bu iki nöqtə arasındakı məsafəni hesablamağı bilirik də. 108-də Deməli, 1-ci də A(2;4), B(-3;-1) verilir. Hamısında AB vektorunun uzunluğu soruşulur. Gəlin tapaq. AB = B-dan A-nı çıx: -3-2, -5, -1-4, -5. Bunun da uzunluğunu deyəndə kök altda bulunan koordinatların kvadratları cəmi. 25+25 kök 25, altda 50 eləyir. 50 də 2*25-dir. Bu eləyir 5 kök altında 2 modul modul olacaq 5 köklü 2. 108 də 5 köklü 2 varmı? Yoxdur. Sadəcə deyir ki, sadəcə deyir ki, modul AB > 7. Burada belə bir variant var. modul AB > 7 var. <coughs> 7-nin kvadratı 49 eləyir, 5 köklü 2-nin kvadratı 50 eləyir. Bəli, modul AB 7-dən böyükdür. > 7. Şüncü 7-nin kvadratı 49, 5 köklü 2-nin kvadratı 50 eləyir. 50 də 49-dan böyükdür deyə, bunların kök altları da bir-birindən böyük olacaq. Onda 1-ə C variantı uyğun gəlir. Hələlik bunu tapdıq. Sonra sonra. İndi 2-yə baxaq, 2-yə baxaq. A 0, 1, B 5, 0. Yenə yəni də AB-ni tapaq. 5 da 0 çıxanda 5, 0-dan 1 çıxanda -1. 5 -1. Bunun da modulunu hesablasaq, 5-in kvadrati 25, -1-in kvadrati 1. Kök altında 26 olur. 2 də kök altında 26 B variantındadır. 1 də 1 də baxaq o bir variantlara. Ha, məsələn bax 5 -1 var. D variantı. 5 -1 elə beləcə də verilir. İndi 3-cüyə baxaq. 2-cüdə də a -2 1 və b 2 -2 var. Deməli ab-ni tapaq. Bərabərdir 2 - (-2) elədir 4. -2 - 1 elədir -3. Bunun modulu olacaq 5. Kök altında 4-ün kvadratı + (-3)-ün kvadratı 25 elə indi 5 çıxır. Deməli ab = 5 varmı? Yox, yoxdur. 4 - 3 varmı? Var. A variantı var. İndi E variantında da belə bir şey var. BA üstdəcəl AB bərabərdir 10. AB-ni tapdıq 5dir. BA-ya baxaq. BA-ya. A-dan B-yə çıxacam. -2 - 2 = -4. 1 - (-3) bu da 3. İndi bunun modulu da aha yenə də 5 olacaq. 5 ilə 5 = 10 eləyir. Bəli, E variantda uyğun gəlir. Deməli 1-ə C, 2-yə B, D, 3-ə də A, E olacaq. Deməli 108-də cavab belə olacaq. Gəldik nəhayət ki 110-a. 110 Uyğunluğu müəyyən eləyin. Yenə yəni də birinci A 2 iki, 3. İkincisi A -2 3. Üçüncüsü a 2 -3 Deməli a variantında deyir ki, b 4 6 ilə əks istiqamətlidir. B variantda deyir ki, b 4 6 ilə eyni istiqamətlidir. C-də deyir ki, b 6 4 ilə əks istiqamətlidir. D-də deyir ki, b -4 6 ilə eyni istiqamətlidir. Y-də deyir ki, b -4 6 i ilə aksi skamardır. Bu b-açı suala oxşadı. Evil ki, b-ağlı sual eləmişik biz. Gə <coughs> nə baxım. Ha, 102-ci 102 sual 102 idi. 102-ci sual. A ilə 100-cü sualçı mıydı? Amma ə, ə, ədədlər fərqlidir. Yəni qiymətlər fərqlidir, hə. Burda orda 6 8, 8 vektorla söhbətçi, burada 4 6 vektorunda amma eyni yolla həll eləyəcəyik. Deməli baxaq, hamsa 4 6 6 4-dür. Deməli ki, bir dəfə bunları 2-yə vurasıyıq, bir dəfə -2-yə vurasıyıq. 2-yə vurduqda 4 6. Müsbət 2-yə vurdum deyə eyni istiqamətlə olacaq. 4 6-nə eyni istiqamətli varmı? Var. Bax, aksi istiqamətli də var, eyni istiqamətli də. Biz müsbət 2-yə vurduq deyə eyni istiqamətləsin götürəsi. 1-ə B variantı. Sonra -2-yə vuran da -4, mənfi -6. Bu dəfə əks istiqamətlə olacaq. Mənfi -4, mənfi -6 varmı? Yoxdur. 2-yə vuranda -4, 6. Aha, eyni istiqamətlidir. 2-yə. -2-yə vuranda 4, -6. Yəni bunu sinə xaç çəçə. 4, -6 varmı? Yoxdur, yox. 2-yə vuranda 4, -6. Yoxdur. -2-yə vuranda da Mavi 4, 6, açı istiqamətli 3a y variantı. 3a y variantı. Deməli belə olacaq cavab. 1-ə B, 2-yə D, 3-ə də Y variant. 110-nu da həll eləyib qutardıq. Beləliklə də uşaqlar biz bu gün 11-ci sinif Güvən nəşriyyat testindən vektorlara aid olan bütün testləri həll eləyib qutardıq. Deməli açırıq Səhifə necədən başlayır bu? Səhifə 318-dən düz səhifə 326-ya qədər. Səhifə 318-dən 326-ya qədər olan vektorlara aid olan bütün suallara cavab verib qotardıq. <coughs> Növbəti videomuzda uşaqla keçəcəyik 9-cu sinif cəmiyyətlindən vektorlara aid olan sualların həllinə. Ə uşaqlar, kanalıma abunə olun, baxıb ötməyin, xahiş eləyirəm. Əziz izləyicilərim, baxıb ötməyin, kanalıma abunə olun. Abunə olun və mənə dəstək olun. Videolarımın daha da üzə çıxmasına kömək eləyin. Və like eləyin, uşaqlar. Sizin dəstəyinizə ehtiyacım var. İnşallah növbəti videomuzda görüşərik. Sağ olun, gələn görüşlərəədək.